Yetimsən? Deyirəm, yəni, ərin yoxdur. Yanğını kim törədi? Sən hər yoldan sən niyə mənim otağıma qoyursan? Çıxart bunu buradan. Ay ana, niyə belə elədin? Camaatın yanında xəcalətli elədin bizi. Bu sənin qəti sözündür? Hə. Allah kömək olsun. Allah köməyin olsun. Sənin də. Həlimə xala, Sariyat xalanı görməmisiniz? Sariyat səni axtarırdı. Məni? Səni görmədi. Ruxsat? Dediyin sanatoriya buradır? Görün sən başla. Nə oyun açacaq? Sən bər bilirsən nə var? Mənim böyüyəndə çoxlu uşaqlarım olacaq. Onları çox sevəcəm, heç vaxt atmayacağam. Hanı ana zəmanətin çatmadı.